Bir neçə gün əvvəl illərdir küsülü olan xalq artisti Aygün Kazımova və müğənni Natavan Həbibi barışıb. Axşamazın məlumatına görə, ATV Magazin onlarla verilişinin qonağı olan Həbibi ilk dəfə Kazımova haqqında danışıb. Hamı istəyir bizim münasibətimiz olsun. Münasibət səmimi olmalıdır. Biz nə vaxt ikimiz buna gəlsək, söhbətimizi etsək düzələcək. Aramızda bağlanmayan söhbət var. İllərdir görüşmürük biz. İndi içimi açıb baxa bilən olsaydı, görərdim mən Aygün Kazımovaya hansı hissləri bəsləyirəm. Doğru, dürüst. Adamın düşməni də kişi kimi olmalıdır. Natavan Aygün Kazımova ilə aralarındakı düşmənçiliyin səbəbinin əməkdar artist Röya Ayxan olduğunu söyləyib. WTRIO vaxtında birlikdə konsertlərimiz, qastrollarımız olub. Həmişə onun yanında tək mən oturmuşam. Məni o birilərdən seçirdi. Mən onunla yaxın olmuşam. Şəxsi həyatla məsləhət istəyirdim, verirdi. Röya bacı kimi məsləhət verirdi mənə. Düşmənçilik Röya'ya görə oldu. Sən demə Röya ilə bunun münasibəti pis olduğu üçün məni də pis bilib. Onların söhbətinin badına getdim. O düşmənçilik boş yerdə başladı. Müğənni bir vaxtlar dost olduğu Kərim Abbasovun Aygün Kazımovanın ad gününə getdim deyə məndən küsü sözlərini təsdiqləyib. Biz Aygün Kazımova ilə bir-birimizin taktikalarını bilirik. Mən ağıllı qadından danışıram sizə. Dedim ki, istifadə olunmayın. Sən istifadə edən insan bilir ki, sən istifadə olunansan. Öpürəm Aygünə, ağıllı qadındır. Şov biznesi quran Aygün Kazımovadır. Kərim Natavanın dostu olmasaydı, o Aygünə lazım idi. Bu kişinin qızına mikrofon uzatsan etiraf edəcək. Dedim ki, yandırmayın məni, yanımda qalın. Natavan kinliyi yox, ağıllı qadındır. Natavan deməsə, bunları kim deyəcək? Hamınız qorxursuz. Aygün ad günü edirdi. Bütün mənim dostlarımı çağırıb, üzlərinə maska taxıb. Görün necə ağıllı qadındır. Öyrənin də. Statın sonu.